oğlan yanına gedəndə özün mama mı danışanlar Ayça həyatımız nə olub canvazlar elə bir səsi götündən çıxır gic qızı gic bezvuka girib elə bir ölürəm necə canım nyanya şəhər qızı olur ölürəm özünüz olmağı sevmir sizi oğlan yanına gedəndə özün mama mı danışanlar Ayça, ne yaptınız? Ne olur canı bir sesi götünden çıxır. Gic kızı gic, bezvuka girib elə bir. Ölürəm. Necə canım, nyanya. Şəhər kızı olur. Ölürəm. Necə? Çox suyuna çıxır ya kızlar elə danışanda. Necə? Necə? Canım, yaxşı. Okey. Çox suyunu görsənir siz de elə danışanda həqiqətən. Kuranak çok suyunu görsersiz. Gelçiyem. Çok suyunu görsənir. Yani bilir ki götürülmə danışıqdır da o da öyle. Şöyle oğlan hoşuna gelir. Sen Allah.